Cəlabatda istixana şəraitində becərilən kartofun yığımına başlanıb. Açıq sahələrdəkinə nisbətən bir ay tez yetişən məhsul kifayət qədər gəlirli olduğu üçün bir çox fermerlər məhz bu şəraitdə əkinə üstünlük verirlər. Gəlirlər qapıdan aparırlar. Açıq sahədən bu asan satıldığı üçün, qiymət yaxşı olduğu üçün, qış vaxtında pulun ələ gəldiyi üçün bizim işimiz budur. Həm payızda çürük, həm də yazdıq, klyonka altında çürük. 1 hektardan 15-16 ton kartof götürən fermerlər məhsulu əsasən yerli bazara çıxarırlar. Bu il yaz mövsümündə havaların yağıntılı olması məhsuldarlığa təsir edib. Lakin məhsulun satış qiyməti torpaq sahələrini qani edib. Nübarlıq kartofu əkən fermerlər bazarlara çıxmadan elə yerindəcə satıblar. 1 kilogram kartofun qiyməti isə 50-70 qəpik arasında olub. Sahələrdə istixana şəraitində becərilmiş kartofların yığımı yekunlaşsa da, hələ də yığılmamış sahələrdə var. Havalar əlverişli keçərsə, yaxın günlərdə qalan kartofların da yığımına başlanacaq. İstixana şəraitində becərilən kartof çox əziyyət tələb edir. Qapalı şəraitdə kollara düzgün qulluq edilməzsə, ya məhsul az olar, ya da kartof kolları xəstəliklərə tutula bilər. İstixanalardakı kartofun yığımı başa çatdıqdan sonra açıq sahələrdə olan məhsulun yığımı da aparılacaq. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.